özüne şey yapıyorlar. Kubat Bey sizi niye saklıyorlar Kubat Bey? Kubat Bey şahane burada da bir şey demek istiyorsunuz. Kubat Bey. Третьего июля мы ехали по дороге. Одна машина переехала нашу дорогу и почти остановилась. Мы тоже, мой муж, он был за рулем, он водил, он тоже почти уже стал останавливаться. Маленькое пространство, дистанцию между нами и передней машиной, въехала другая машина. Она остановилась перпендикулярно. Так что, так как пространство было небольшое, и мы въехали в эту машину. Мы не смогли вовремя остановиться. В это же время нас ударили сзади. Adam daim tənqidçi mövqedə olubdu. Tutalım ki, hökumətin fəaliyyətində şəffaflığın yaradılmasının çox ciddi şəkildə təbliğatçısı olub. Uzun illər mədən sənayesində şəffaflıq qalisiyasında çalışıb. Из этих машин стали выходить очень атлетические, здоровые такие ребята, все в черных тишорт, черных брюках. Один открыл быстро эту дверь, снял мой ремень безопасности и вытащил меня из машины. И вокруг меня организовалось, я не знаю, 5-6 человек. Потом они меня привели к машине, которая стояла здесь, и посадили на заднее сиденье. Я сначала очень растерялась, я вообще не поняла, что происходит, о чем речь, кто это такие. Я очень сильно испугалась, я выпрыгнула из машины, обняла эту дверь и стала кричать. Я в это время услышала, что кто-то сказал, что быстро надо ее посадить в машину, потому что собираются люди, собирается машина. И они быстро, они взяли меня за, ну, за ноги. Я была в платье, я стала придерживать за руки, за голову. И видно, один не рассчитал и ударил меня кулаком по голове, потому что там потом была шишка. Вся моя правая рука была синяя, эта часть, и левая нога. В общем, они меня положили вот так в машину и закрыли дверь. Они блокировали меня. Я не видела моего мужа Кубада Ибадоглы с тех пор, как они меня вытащили из машины. После 7 часов они меня выпустили и сказали, что ваш муж потом попозже придет, но мой муж уже не пришел. Üzüne şey yaptılar. Kubat Bey, sizi niye saklıyorlar Kubat Bey? Kubat Bey, şahane burada diye bir şey demek istiyorsunuz. Kubat Bey! Kubat Bey, sizi niye saklıyorlar? Axtarış qrupu mənim və vəkilin iştirakı ilə bir yerdə həyətə daxil oldular. Qarajda çox köhnə sənədlər var. İqtisadi Tədqiqatlar Mərkəzinin sənədləridir. Bir də nəşirləridir burada çoxlu. Yəni bunu
ofisdə nə qədər o cür köhnə, yararsız sənət varsa, onların hamısını yığıb aparıblar. Hə, mən də burada amma aparmadılar. Çünki ona görə aparmadılar ki, ofisdə sadəcə orada ilk gün idi, orada belə bir şov qurmuşdular da, yəni göstərmişdilər ki, bax, bu qədər istintaq əhəmiyyəti sənət götürdü. Əslində, onların heç birinin istintaq üçün heç bir əhəmiyyəti yoxdur. Mən axtarış qrupunun rəhbərinə, baş müstəntiqə də dedim ki, baxın, yazılıb 2008-ci ilin sənədləridir, bax, arxasında yazılıb. Ki, bu sənədlərin ADR hərəkətinə heç bir aidiyyəti yoxdur, orada da bu sənədlər idi. Dedim, bəs onda bunu niyə aparmırsınız? Dedi, mən bunu sənə əsaslandırmağa borçlu deyiləm. Təbii ki, burada heç nə yoxdur, heç nə tapmadılar. Sadəcə burada bir, baxın, burada qalıb mı? Buradan bir... Burada Quran kitabı var. Bu, kirillə olan Qurandır, lap köynə Qurandır, anamın Quranıdır. Bu Quran kitabını götürdülər, yəni bir-birlərinə baxdılar. Hə, sonra qaytardılar, yerinə qoydular. Mən də onlardan soruşdum ki, bəs onu niyə götürmüşsünüz? Bu da dini kitabdır da. Dedilər, yox, o müqəddəs kitabdır, o bütün evlərdə olmalıdır, filan. Fond iyanələr əsasında fəaliyyət göstərməlidir. Ümumiyyətlə, bütün xeyriyyə fondları iyanələr əsasında fəaliyyət göstərir. Onu Qubad bəy deməli, fondu təqdim eləyəndə bir epizod kimi qeyd etmişdi ki, bu pulların mənbəyi Azərbaycan olduğu üçün müsadirə prosesində o vəsaitlərin bir hissəsi də fonda yönəldilə bilər, çünki fondun da məqsəd və məramı Azərbaycan gənclərinin təhsil məsələsidir. Ümumiyyətlə, Azərbaycan hakimiyyəti nəzarət etmədiyi bütün şeylərdən qorxur. Və bu fond ki, Londonda qeydiyyatdan keçib, fond qeydiyyatdan keçəndən sonra Azərbaycan hakimiyyətində belə bir fikir yarandı ki, bunlar belə düşünürdülər ki, yəni bu adamlar orada öz başına fondu qeydiyyatdan keçirdə bilməzdilər. Bunun arxasında hansısa bir görünməyən qüvvələr var. Yəni bunun adı təhsil fondu olsa da, yəqin ki, bunun əsasında və yaxud da ki, təhsil adı altında ölkənin, deyək ki, daxili işlərinə müdaxilə ehtimalları ola bilər və Azərbaycan hakimiyyətini narahat edən buydu. Qubad bəy sıradan bir şəxs deyil, ölkədə uzun illər ictimai-siyasi fəaliyyətlə məşğul olmuş şəxsdir, çoxsaylı araşdırmaların müəllifidir. Yəni, belə bir şəxsin qondarma ittihamlarla həbs olunması istər-istəməz həmin şəxsin siyasi motivlərlə həbs olunmasına dair təbii ki, rəy yaradır. Qubad bəyin həbsinə Azərbaycandakı uzun illər davam edən siyasi represiyaların müstəmsində baxmaq lazım. Yəni, Qubad bəy nə ilk siyasi motivlərin həbs olunan şəxsdir, nə də sonumuz olacaq. Ölkədə elə bir siyasi mühit yaradılıb ki,
insanlar farklı fikirlerine göre, hatta Facebook'da, sosyal medyada yazdıklarına göre məsuliyyətə cəlb olunurlar, polis tarafından saxlanırlar, korkuya, təzyiqə məruz kalırlar. Azərbaycanda bir insanın siyasi represiyaların qurbanına çevrilməsi üçün onun hansısa fond veya hansısa təşkilat yaratmasına ihtiyac yoxdur. Hakimiyyət insanları, ictimai fəaliyyətlə məşğul olan vətəndaşları, insanları iki qrupa bölür. Onun üçün təhlükə yaradanlar və təhlükə yaratmayanlar. Qubad bəy bugün Azərbaycan hakimiyyəti üçün dırnaqarası təhlükəli insanların siyasında olduğu üçün həbsə məruz qalıb və siyasi represiyaya məruz qalıb.